Aşık Ələsgərə xəbərçilik. Xəbərim var ay dədə, sənə giraz deyirlər. Mənim adım olmasın, borçalı çökəyindən gələnlərə qıraz deyirlər. Köklü bakıllar azalıb, şəhərin mərkəzində biraz qalıb, onlara da biraz deyirlər. Elə bil ki, gözümlə görmüşəm, üç yerdən çatlayıb görün. Mən də üç dəfə deyirəm, durun, durun, durun. Ölmüşəm, ay dədə, molla çağır, ehsal ver, yerdən götür məni. Ay dədə, neyiniyək? Elə bunlar deyəni çeyniyək.